Uşaqlıq yolundan gələn axıntılar əslində qadın orqanizminin güzgüsüdür. Çünki normalda uşaqlıq yolundan axıntı şəffaf, qoxusuz axıntılar ola bilər. Lakin bəzən olur ki, bu axıntıların konsistensiyası və rəngi dəyişir. Xüsusilə sarımtıl, yaşılımtıl, köpüklü ifrazatlar müşahidə oluna bilər ki, bunlar daha çox cinsi yoldan keçən spesifik infeksiyalar üçün xarakterikdir. Digər tərəfdən qəhvəyi-imtid rəngli və yaxud da ki, qanlı ifrazatlar ola bilər. Bu ifrazatlar xüsusilə diqqətdən kənar qalmamalıdır. Çünki bir çox uşaqlıq boyunu xərçəng önü və xərçəng proseslərində belə ifrazatlar ola bilər. Xüsusilə cinsi əlaqədən sonra qanlı ifrazatın, qəhvəyi ifrazatın olması müşahidə oluna bilər. Burada eyni zamanda endometrial patologiyalarda belə ifrazatlar ola bilər. Digər tərəfdən qoxulu ifrazatlara xüsusilə vurğulamaq istəyirəm. Kəskin qoxulu ifrazatlar bakterial vaginozun səbəbindən ola bilər, yəni infeksiyalar səbəbindən də ola bilər, amma bir çox hallarda uşaqlıq boynu xərçəngi, şiş toxumasının parçalanma mərhələsində kəskin qoxulu ifrazatlar olur ki, bəzən də xəstələrimiz ev şəraitində şamlardan istifadə edərək bu simptomları aradan götürürlər və beləliklə əsas xəstəliyi maskalayaraq onun gec aşkarlanmasına və daha böyük problemlərin ortaya çıxmasına səbəb olurlar. Ona görə də əgər belə bir şikayətləriniz varsa da mütləq şəkildə həkimə müraciət edin. Sağ olun.